Hər kəsə salam. Bu gün mən sizlerle yenə də qış tədarükümü davam edirəm. Pomidor turşusu hazırlayacağam. Düzdür, mən bu turşunu biraz gec hazırlayıram, lakin mənə Xaçmazdan bir yeşik hədiyyə göndəriblər. Onu dəyərləndirmək istədim. Bu turşunun ən pik nöqtələrindən biri odur ki, yaxşı-yaxşı yuyulmalıdır. Əgər pomidorun üzərində toz, palçıq qalarsa, o zaman turşumuz ata bilər. Onun çeyn polsu da yaxşı-yaxşı yuyuruq. Yədou pomidorları aş süzənə yığıram. Yəni şirin bibər bu sizin hazırladığınız turşunun miqdarından asıldı, acı bibər, sarımsaq, istiod, cəfəri, quru şüyüd və dəfnə yarpağından istifadə edirəm. Bankalları yaxşı-yaxşı yuyub qurulamışam. İçərinə quruşuyud əlavə edirəm. Məndə pomidorlar bir az böyükdür. Bu turşunu bir az balaca pomidorlarla etmək daha məqsədəuyğun olar. Mən lap böyüklərini seçmişəm. Onlardan soyma pomidor hazırlayacağam. Bir az kiçiklərini isə bu gün turşu hazırlayıram. Yaxşı-yaxşı sıx yığırıq balonlara ki Ə, boş qalmasın. Boş qalan yerlərə isə ə, acı bibəri, sarımsağı əlavə edəcəyəm. Boş qalan hissələrinə isə sarımsaqları əlavə edirəm. Mən 3-4 ədəd istifadə etdim. Bu sizin zövqünüzdən asılıdır. Artıra da bilərsiniz, azalda da bilərsiniz. 2 ədəd də dəfnə yarpağı əlavə etdim. qoşluqlara isə acı bibəri əlavə edirəm. Mən 2 ədəd acı bibərdən istifadə etdim. Siz istəsəniz, yəni çox acı olarsa, 1 ədədindən də istifadə edə bilərsiniz. 4-5 ədəd yumru istiotdan istifadə edirəm. Ən sonda isə cəfərinə bir az bücüb lap üstə qoyuram. Onun üzərindən isə bişirin bibərləri əlavə edəcəyəm. Mən bibərləri bu formada, körpü formasında edirəm ki, qaynayanda pomidorlar üstə çıxmasın. İstəgəl formasında yerləşdiririk qaynıyanda yatacaq aşağıya. Və mən 3 təpələmə olmayan, yəni tam olmayan 3 xörək qaşığı düz əlavə etdim. Siz adi duzdan istifadə etsəniz az da edə bilərsiniz. Mən Naxçıvan duzundan istifadə etdiyim üçün o duz biraz çox duzlu olmur. Ona görə 3 xörək qaşığı duz əlavə edib üzərinə qaynar su əlavə edib qaynamağa qoyacaq. qapaqlarını da ağzına yerləşdiririk. Bir qazanda su qoymuşdum qaynamağa. İçərinə dəsməl əlavə edib ə, qoyuram balonları. Həmin qazanın içərinə qaynamağa qoyuram. Qaynamağı çox əzmək olmaz. Görsəniz ki, artıq pomidorun qabığı çatlayıb, demək ki, hazırdır. Götürürsünüz və zakatla bağlayırsınız. Üz üstə çevirib bir gün saxlayıb sonra sərin bir yerdə saxlaya bilərsiniz. Hazırlayacaq olan hər kəsə nuş olsun. Like etməyi, abunə olmağı unutmayın.